Artıq heç kimə sirri deyil ki, Qərb Ermənistan vasitəsilə Cənubi Qafqazda möhkəmlənməyə can atır. Bu məqsədlə yenə Ermənistan üzərindən aktiv siyasət yürüdülür. Müxtəlif layihələr həyata keçirilir. Aprelin 5-də baş tutacaq Avropa İttifaqı, Ermənistan, Amerika Birləşmiş Ştatları müştərək konfransı da bu Qərbdən hesab olunur. Konfransla bağlı xüsusi qeyd olunmasa da söhbət faktiki olaraq hərbi paktdan gedir. Bu pakt regionda sabitliyin və sülhün bərqərar olmasına qarşı yönəlib. Buna səbəblərdən biri Azərbaycanın ərazi bütövlüyünü bərpa etməsindən sonra Qərbin ölkəmizə təsirini itirməsidir. Elə buna görə də 44 günlük müharibədən sonra Qərb Qarabağda Kosova variantı hazırlayırdı. Buna görə də ilk il ərzində Qərb tərəfindən dırnaqarası humanitar fəlakət bəhanəsi ilə Azərbaycan və şəxsən Prezident İlham Əliyevə qarşı təzyiqlər kampaniyası aparıldı. Bu istiqamətdə müxtəlif addımlar da atıldı. Lakin Prezident İlham Əliyevin qətiyyəti və dövlətimizin gücü sayəsində bütün bunlar nəticəsiz qaldı. Bütün bunları görən Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının timsalında Qərb, indi də Ermənistan vasitəsilə ölkəmizə qarşı açıq şəkildə hərbi planlar qurur. Brüsseldə keçirilməsi planlaşdırılan müştərək konfransda müzakirə olunacaq mövzular sırasında hərbi komponentlərin yer alması barədə məlumatlar da bir daha Azərbaycanın bugünə də Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının regiona yönəlik ssenarisinə münasibətdə sərgilədiyi prinsipial mövqeyində tamamilə haqlı olduğunu bir daha təsdiqləyir. Eyni zamanda burada görünən həm də odur ki, Amerika Birləşmiş Ştatları 20-ci əsrin əvvəllərində mövcud olan Woodrow Wilson planını yeni qiyafədə canlandırmaq istəyir. Hatırladaq ki, ötən əsrin əvvəllərində dünya siyasətində möhkəmlənən Amerika yeni dünya nizamı formalaşdırmaq məqsədi ilə beynəlxalq münasibətlər sisteminin əsaslarını təşkil edəcək prinsiplər ortaya qoymuşdu. Bunu ilk dəfə Amerika Prezidenti Woodrow Wilson 14 maddəli sənədlə gündəmə gətirdi. Həmin dövrdə imzalanan Sevr müqaviləsinə əsasən Osmanlı torpaqları bölünürdü və bu bölünmə planını Wilson özünün məşhur planı əsasında hazırlamışdı. Osmanlının bölünən torpaqlarında Böyük Kürdistan yaradılmalı idi. Amma kürdlər həmin vaxt bu planı qəbul etmədilər və Türk ordusunda döyüşmək seçimini etdilər. Bu plana görə Türkiyənin Ərzurum, Trabzon, Van və Bitlis bölgələri Ermənistana verilməli idi. Bununla yanaşı Trabzonun şərq hissəsi Gürcüstan və Ermənistan arasında bölünməli və ermənilər Qara dənizə çıxış imkanı əldə etməli idilər. 1918-ci ildə Paris konfransında Əlmərdan bəy Topçubaşovun Azərbaycan Xalq Cumhuriyyətini tanımaq təklifini rədd edən Wilson yeni dünya xəritəsinə hətta Azərbaycanı daxil etməmişdi. Sevr müqaviləsi Osmanlı İmperiyası tərəfindən ratifikasiya edilməmişdi. Və 1920-ci il martın 18-də İngilislərin İstanbulu işğal etdiyi dövrdə müqavilə ləğv edildi. Türkiyədə Atatürk'ün başlattığı Qurtuluş Savaşı Wilson planını alt üst etdi. 1923-cü il iyulun 24-də isə Türkiyə ilə Qərb dövlətləri arasında Lozanla müqaviləsi imzalandı və bununla da Sevr müqaviləsinin üstündən xətt çəkildi. Böyük Ermənistan xəyalları quran ermənilər isə bu gündə Wilson planının xiffətini çəkirlər. Bunu Amerika və Avropa İttifaqı da yaxşı bilir. Avropa İttifaqı Ermənistan-Amerika Birləşmiş Ştatları müştərək konfransını İrəvan üçün cəlb edici edən məqamlardan biri də budur. Azərbaycanın iştirakı olmadan bu cür müzakirələr isə təbii ki, yeni təhlükəsizlik arxitekturasının yaradılmasına deyil, əksinə hazırda qismən mövcud olan sabitliyi pozmağa edilən cəhddir.